Qorxu necədir? Ora təzə vaxtı bilmirsən də, ilk dəfə gedəndə fikirləşirsən ki, görəsən orada necə olacaq? Yəni sən heç nədən xəbərin yoxdur da. Ümumi biraz araşdırmısan, müəyyən məlumatların var. Təxmini bilirsən filan, məsələn, Jinjadadır. Ancaq Jinja necə yerdir, orada nə var? Bilirsən, Jinjadan Nil başlanğıcını Jinjadan götürür. Bunu hamısı nəzəri bir bilikdir. Ancaq gedib o Nili görmək, oradakı timsahları görmək, bu tamam başqa bir şeydir. Təzə vaxtda ora gedəndə qorxu ümumiyyətlə itir. Yəni bir neçə vaxtdan sonra orada bir dostumuz var, onunla gedirik. Orada da elədir ki, yolun məsələn, 500 kilometr yoldur, heç kəs yoxdur da, sən də maşınla gedirsən. Bir də görsən, arada kolun dibindən, nə bilim, ağacılığın ortasından əli silahlı Kalaşnikovdan kimlərsə gəzir. Yəni, rahat maşının qabağına gedib maşını saxlaya bilərlər də. Axırda o qədər öyrəşirsən ki, özün yaxınlaşırsan ki, gəl görüm, bu Kalaşnikov necə işləyir. Məsələ, silahı zadı alırdıq, öyle bir ünsiyyət zadı yaranırdı. Yəni, səmimi bir ortam yaranır da. Yəni, elə bir situasiyayı düşünsünüz mü ki, ölümlə üz-üzə gələrsiniz? Yəni, həqiqətən də sizi hədələsinlər. Orada biz Xarar şəhəri var. Xarar şəhəri bu Efiopiyada yerləşir. Xarar şəhərinə gedəndə ora onların yaxınlığında ardasa bir 60 kilometrliyində bir şəhərcik var. Diredao adında. Deməli düşdük Diredao şəhərinə, oradan istəyirik Xarar şəhərinə gedək. Xarar da Afrikada bütün əhalisi müsəlman olan bir şəhərdir. Və bu Xarar şəhərinin maraqlı xüsusiyyətlərindən biri budur ki, bu qala şəhəridir. Bütün şəhər qədim qalalarla mühasirəyə alınıb. Bir də Xarar şəhərinin maraqlı bir xüsusiyyəti var ki, gecə vaxtı qiyenalar hamısı hücum eləyir bu Xarar şəhərinə hər gecə və doluşurlar şəhərin küçələrinə. Və yeganə Afrikada şəhərdir ki, qiyenalar əhaliyə heç nə eləmir. Yəni, rahat şəhərdə şəkildə girirlər küçələrə, insanlar onlara yemək verir, nə bilim, sığallayırlar, eləyirlər. Hansı ki, gündüz vaxtı o giyena ilə, yəni sən qarşılaşsan, sənə sağ buraxmaz. Yəni, belə bir şəhərdir. Necə? Gündüz, yəni zərər verir. Hə, gündüz, yəni zərər toxundurur və yaxud da sən meşəlikdə giyenalarla üzbəüz dura bilməzsən. Xarar şəhərinin belə maraqlı bir xüsusiyyəti var. Nəsə, fikirləşdim ki, Efiopiya getmişdi, orada Omo vadisi var. Ən çox qədim qəbilələrin yaşadığı bir yerdir. Nəsə, dedik ki, birinci gedək Xarar şəhərinə, oradan sonra düşərik Omo vadisinə. Omo vadisi də Efiopiyanın aşağı tərəflərindədir, daha çox cənub bölgələrindədir. Nəsə, düşdük Diredao şəhərinə, bələdçi gəlib bizi qarşılamalıdır. Gözləyirik, bələdçi gəlmir. Orada internet də tutmur, zəng eləmək çox çətindir. Bir də gördük ki, başqa bir nəfər gəldi, dedi ki, bəs şəhəri mühasirəyə alıblar. Diredao şəhərini və şəhərdən çıxmağa heç kəsə imkan vermirlər. Biz də istəyirik bir 50-60 kilometr gedək Xarar şəhərinə. Biz də dedik ki, onlar dedi ki, ya geri qayıdın, mümkündür ki, əgər şəhərin içərisinə girsələr, aeroportda tutsalar, siz onda heç qayıda bilməyəcəksiniz. Ya da ki, bir neçə gün gözləyin, mümkündür ki, burada mühasirə açılar, ondan sonra gedərsiz şəhərə. Nəsə, fikirləşdi, neyə? Dedi, bura kimi gəlmişik, indi bir 3-4 gündə qalaq, bəlkə yollar açıldı. Nəsə, qaldıq Diredao şəhərində. Deməli, məsələ nədir? Orada Tigray deyilən bir tayfa var. Ölkədə ən mühüm postları bunlar ələ keçirib. Aroma deyilən başqa bir tayfa da var. Onlar da bunların hakimiyyətini qəbul eləmirlər. Nəsə, bunlar arasında konflikt düşüb. Konflikt düşəndə də ölkənin imicinə zərər gətirmək üçün ən belə maraqlı trük odur ki, gəlmə turistləri, hansı səfirliklərə hücum edirsən, belə bir ixtişaşlar yaradırsan. Və bizə də tapşırıblar ki, siz hoteldən bayra çıxmayın. Orada gətirdilər. Xüsusi, belə deyim, bir hotel var, ora yerləşdirdilər. Dedilər, buradan heç ara çıxmayın da. Çünki 3 gün gözləyin, yollar açılsa, ondan sonra gedərik. Biz də necə o boyda Afrikaya gələsən, 3 gün oturasan hoteldə, bu da mümkün deyil də. Nəsə, çıxdıq, başladıq şəhəri gəzməyə. Orada da bir bələdçi tutduq. Tuk-tuk deyilən 3 təkərli bunların bir nəqliyyat vasitəsi var. İstənilən yerə gedirsən də bu tuk-tukla. Ancaq 2 nəfərli idi, bir dənə qabaqda sürücü. Nəsə, oturmuşuq tuk-tuka, gəldi şəhərin mərkəzinə. Bir də gördük ki, şəhərin mərkəzində atışma. Deməli, biz də maşın deyil də, vardısa belə motosiklet kimi bir şeydir, biz də maşından düşmüşdük. Gözümüz açanda gördük, nə bələdçi var, nə o tuk-tukun sürücüsü var. Hamı qaçıb, biz də qalmışıq o ixtişarçıların ortasında. Biraz bunlar gedəndən sonra ağıllarına gəlib ki, bəs bizim burada qonaqlar var, gedək onları da götürək. Qayıtdılar, başını mindik təzədən tuk-tuka. Bunlar da indi özünü itiriblər, düz sürür şeyin üstünə, o ixtişaşçıların üstünə.
Sonra təzədən döndürük, bir təhərik dəsə qayıtdıq. Üç gün gözlədik, mühasirə açılmadı. Biz də qaldıq Diredavda, təzədən elə oldu ki, təyyarəyə mindi geri qayıtdıq. İndi burada bələdçiyə deyirik ki, bəs bizə imkan verin, gedək bu, kim ki buranı mühasirə edib, onlara bir başa salaq ki, bizim sizinlə işimiz yoxdur, biz başqa ölkədə gəlmişik. Bu, humanist və belə deyək də, ədalət və bərabər hüquqlu prizmasından baxırıq. Olur dedi, yox, nə danışırsan, ora getsə sizi bunlar çətin buraxalım.